Videonu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Doğru Xəbər Azərbaycan, sizin operativ xəbər kanalınız. Son sutkada 1117 nəfərdə koronavirus infeksiyası aşkarlanıb. 1581 nəfər müxtəlif xəstəxanalarda müalicə olunduqdan sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan və yanaşı xəstəliyi olan 15 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən Azərbaycanda yoluxma sayı 1406 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 20569 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyən etmək üçün 11081 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları koronavirusla mübarizədə diqqətli olmağa çağırır.